Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşlar, gününüz xeyir. Lamiya Şerpanova ilə yad xəbəri efirdədir. Allahın insana ən böyük hədiyyəsi övladdır. Kimsi illərlə övlad həsrəti çəkir, körpə kəlməsini eşidəndə, işlədəndə ürək qan ağlayır. Kimsi də dünyaya uşaq gətirir, sonra onu lazımsız əşya kimi 10 qəpiklik salafana qoyur və zibil qutusuna atır. İllər sonra da nə olur, nə olmur bilmirəm, çıxır xoş qədəmin verilişinə ki, evladımı tapmaqda kömək edin. Soruşanda ki, uşağı hansı uşaq evinə, kimə vermisən, el dilində desək, qoyun təzə qapıya baxan kimi matım-matım üzünə baxır. Axı necə desin ki, illər əvvəl uşaq dünyaya gələndən həmən sonra zibil qutusunu atmışam. Allahına bax. Ha. Şöbəmiz. Subhanallah, təzə doğulub. Ha bu soyuq olacaq buna. Ha bir dənə gətir onu. Gətir onu qardaş, gətir onu. Gətir onu qoy bura, gəl bura. Yo yo, gəl, gəl, çıxartmaq lazımdır onu. Qoy bura, qoy bura. Skor zəgəsin deyə. Qoy mənə bir dənə qoy. Ha, sal, sal bana kardeş. Sal, sal, sal. Seher, seher ol. Kız diye, kız diye. Büç, büç, büç. Büç, ha, ha, ha. Seçtim. Kız diye, spam. Saplar yok ya bunlar. Oğuzu versin. 27 yere dengeyim ya. Bu Yasamal rayonu Əlibəy Hüseynzadə küçəsi 49 nömrəli binanın qarşısında qeydə alınıb. Ərazidə zibil atmağa gələn şəxs götürüb bu uşağı tapıb Yasamal rayonun polis idarəsinin əməkdaşlarına təhvil verib, onlar da təcili tibbi yardım maşını ilə elmi tədqiqatlar institutuna aparıblar. Uşaq göbək kəsilmədiyi üçün demək olar ki, ölümcül vəziyyətdə olub. Oradan məlumat verilib ki, artıq uşağın göbəyi kəsilib, daha doğrusu. Amma uşağın vəziyyəti qeyri-kafi olaraq qiymətləndirilir. İndi təqdim edəcəyim sujet sanki az öncə baxdığınız sujetin davamıdır. Körpə uşaq evinə verilir, burada böyüyür. Vaxtı gələndə, yəni 18 yaşında uşaq evini tərk edir. Nəticədə isə evsiz, eşiksiz, kimsəsiz səfil həyatı. Elə sürətimizin qəhrəmanı kimi. Mənim adım Rövşəndir, familiyam Dalaşovdur. 1976-cı ildə Bakı şəhərinin Əzbəyov rayonunda anadan olmuşam. Özüm internatda böyümüşəm. İndi də çöllərdə qalıram. Bəzi insanlar var ki, onların doğuşdan taleyi gətirmir. Elə Rövşən Dadaşov kimi. Görünür taleyi ondan küsüb. Ayda 55 manat aylıq müavinət alan Rövşən bir təhər dolanmağa çalışır. Amma o bu məbləğin azlığından şikayətlənir. Hətta deyir ki, 3 aydır o pulu da ala bilmirəm. Hicri hakimiyyəti mənə kömək eləmir. Getmişsən, müraciət edir. Bəli, getmişəm, eləmir. Getmişəm, hətta dəfələrlə pensiyamı da şeyləmişəm. Deyiblər ki, yalandan deyiblər ki, gəlmir, gəlmir. Amma mən o şey eləyəndən sonra öz hüquqlarımı bildiyim üçün gəlib təqdim eləyəndən sonra mənim pensiyamı yerinə qoydular. Niyə qoymurlar? Vermirdilər. Niyə vermirdilər? Səbəbi nədir? Mən 3 aya 165 manatı götürməliyəm. Özüm dəyməmişdim ki, heç olmasa onu götürüm ki, bir şey alım özümə. Paltardan, zaddan alım. Məsələn də yüngülvari. Amma getdim, kartı saldım. Gördüm ki, bir ayın puludur. 55 manat 87 köbü. Bir belə ermənilərə qaz verilir. Hani biz? Mən çöllərdə yaşayıram, soyuqda yaşayıram. Orada da tapa bilmirəm ki, bir qızınım. Amma sağ olsunlar ki, heç olmasa bir azdan çoxdan yaxşı insanlar var ki, çaydan çörəkdən verirlər. Onunla da mən, yəni Allahın sayəsində ölmürəm. Azından ölmürəm, yaşayıram.
Rövşənin əsas problemi isə evsizlikdir. Deyir, lazım olan hər yerə müraciət etmişəm. Amma mənə deyirlər ki, sağlam adamsan, sənə ev düşmür. İşte. Oksijenim də yoxdur. Qabaq getmişdim burada razinə, icra hakimiyyətinə. Deməli, 1998-ci ildə getdim ora, yanına mənə dedilər ki, sənə düşmür, sənə düşmür, sən sağlam adamsan. Dedim, nə olsun ki, mən sağlam adamam? İndi mən sağlam adamım deyəndə ki, mən çöldə qalmalıyam, acından ölməliyam. Pensiyanı ancaq elə şikəstə verirlər, əllə verirlər. Niyə sağlam adam da ola bilər? Niyə almalıdır ki? Mən dövlətdən xahiş edirəm ki, bu bəzi insanların cəzasını versin ki, mənim haqqıma girirlər, yetimin haqqına girirlər. Niyə görə? Mən 55 mal pensiya alıram. Niyə görə mən 55 mal pul almalıyam? Niyə? Niyə mən almalıyam 55 manat? O mənə qalan eləmir. Mən 15 ildir, uca 18-ci ildir mən uca çöllərdə qalıram. O bu mənə paltar verir, o bu mənə çörək verir, o bu mənə suyla, çayla təmin edir Allahın köməliyinə. O bu mənə pul verir ki, mən pulsuz qalmayayım, çörəksiz qalmayayım, az qalmayayım və bir tərəf bunu yola verirəm. Nə qədər bunu mən bir tərəf belə yola verəcəm? Nə vaxtacaq? Mən də istəyirəm ki, mənim evim eşiyim olsun. Mən də istəyirəm ailə qurum. Mən ailə qurdum, çöldə bəyəm yaşayacağım. Aləmi haqqı yaşayacağım mən. Ailə yoxdur. Yoxdur. Kanmamış vasitəsilə nə demək istəyirsiniz? Mən... Kimə çatsın? Səssiz kimə çatsın? Kim eşitsin səssizliyi? Əgər prezident məni görürsə, prezidentdən xahiş edirəm ki, cənab prezidentdən xahiş edirəm ki, heç olmasa, Allaha xatir mənə kömək eləsin. Allaha xatir mənə kömək eləsin. Əgər Allah sevgisi varsa, mənə kömək eləsin. Cənab prezident özü bilməlidir ki, mən internatda böyümüşəm. O internat uşaqları əl tutmalıdır. Amma onun verdiyi vəzifə işçiləri mənə bu işi görmürlər. Mənə yəni bir yaşayış yeri vermirlər. Düzdür, dövlət verir. Dövlət bunu deyir ki, insanlara hörmət edin. İnsanlara yaxşı davranın. Amma bunlar eləmirlər. Mənim də düşünün, evlatınızı da düşünün. Bundan vaxta sən gedəcək. Siz elə bilməyin, dünya əbədəlidir. Dünya əbədi deyil. Əbədə Allahdır. Qiyamətdə cavab verə bilməyəcəksən Allah qarşısında. Mənim hüquqlarımı tapdalamısan. Siz dövlətdən ev istəyirsiniz, iş istəyirsiniz. Ya iş yox, işim mən özüm taparam orada bura. Mən heç olmasa bir balaca daxma da olsa daxmada qalım. Nə vaxtacam mən çöldə qalmalıyam? Hə? Hara gedirəm? Çox adam mənə öz yanından rədd eləyir. Məsəl üçün deyirəm kömək edeyim sənə, biraz pul verərsən mənə, hamısı rədd eləyir yanından məni. İçki içən döyürəm, alkaş deyiləm, narkoman deyiləm. Niyə görə mən çöldə yatmalıyam? Niyə? Nə səbəbi nə? Yox, ev üçün yox. Çünki dəfələrlə deyirlər ki, get, o çörəkdə ev yanlılar, get, əvvəl günə deyirlər, mənə kimdir ev verən? Kimdir mənə ev verəni? Ev istəyirsən, nəyə? Niyə istəmirəm? Ölkədə ciddi islahatlar aparılmalıdır və qismən də aparılır. Həmçinin ekspertlər məhkəmə sahəsində də ciddi islahatlara ehtiyac olduğunu deyirlər. Çünki məhkəmə elə bir qurumdur ki, onun verdiyi qərar insanın gələcək taleyini həll edir. Xatirə Novruzova isə məhkəmənin qərarından narazıdır və iddia edir ki, keçmiş həyat yoldaşı məhkəməyə pul verib və xeyrinə qərar çıxartdırıb. Xatirə xanım deyir ki, özünün xəbəri olmadan hətta məhkəmə onları boşayıb da. Novruzova Xatirə Tofiq qızı. Mən 1987-ci ildə evlənmişəm Novruzov Fərman Bəhmanoğlu ilə. 1987-ci ildən 2003-cü ilə qədər yaşamışıq Naxçıvanda. Naxçıvanda yaşayanda bu bizə yaxşı baxırdı. Sonra 2003-cü ildə qızlarım böyümüşdü, biz gəldik Bakıya atamızın yanına. Ancaq Bakıya köçəndən sonra Xatirə xanımın ailəsində özünün də ağlına gəlməyən hadisələr baş verdi. Sən demə, həyat yoldaşı başqa bir qadınla da ailə həyatı qurub və o qadından uşaqları da var. Xatirə xanıma isə bu xəbəri elə həmin qadının özü zəng edib deyir. Hər şey də elə bundan sonra başlayır. Həyat yoldaşı Xatirə xanımı özünün də xəbəri olmadan boşuyur və əmlakdan pay vermir. 2008-ci ildə mənə bir zəng gəldi ki, sənin burada ərvin arvad da var, uşaq da var. Mən də götürdüm, zəng elədim ki, kimin evdir bura, uşaqlar götürdü ki, bəs atamız hə filan kəsdi. Deməli, bu adam 91-ci ildə reysə çıxıb, Bakı Naxçıvan. İşləyib Salyarka maşınında, onda da elə Bakıda gəlib evlənibdir. Deyəsən,
xaxluşqadır nədir xanımda. Onunla da rəsmi nikahda olubdu mənlə də. Çünki mən bir dəfə bundan soruşdum ki, o vaxtı Sovet pasportu idi. Burada evlilik yeri niyə boşdur? Vəraq yoxdur vəbşi. Dedi ki, şeydir, İranlı bilməyib cırılıbdır. Güya reisi gedəndə İranlı bilməyib cırılıbdır. Ondan sonra bizim var idi nə qədər kamazlarımız var idi, altında neçə dənə xarici maşınları vardı. Elə biz evi satandan sonra hələ həmin puldan getdi, bir dənə şey almışdı, ayda almışdı, maşını aldı. Bir də gelinə boluna yaşayırdıq. Elə ki, mənə o zəng gəldi, mənə o zəng gəlindən sonra bizim bundan davamız düşdü. Bu mənə dedi ki, ondan qabaq ki, mənə davenis ver, getdi Naxçıvandan evi almağa, satmağa, Naxçıvandakı evi mənim adıma aidi. Sonra da dedi ki, bəs mənə davenis lazımdır, mənə birdən davenis verərsən. Mən deyisə ağlıma gəlməz ki, bu mənə nə düşmənçilik eləyər. Getdim notariusa, evimizin bu yaxınlıqdakı notariusa, getdiyi ora. Getdiyi orada mən maşından düşmədim, bu maşından düşdü. Dedi ki, gözlə baxım görüm müdür burdadır. Nəsə yazıldı, mən girdim qol çəkməyə, bir dənə kağız deyildi davenis, bir dəstə kağız idi. Qol çəkəndə qoymadı qız oxuyam. Qoymadı deyəndə ki, buna belə qəribə baxdı ki, yəni har oxur. Bu da imkan vermək ki, tez ol, tez ol, tez ol. Məsələn, mən də qol çəkdim, çıxdıq, gəldik. Gəldim, ondan sonra bu başladı uca evə baxmamağa, qızım da nişanlı idi. Mən deyəndə ki, evə pul verməyinə başladı uca pulu azaltmağa, evə verməməyə. Mən də yaxşı bilirəm ki, mənim yoldaşımın imkanı nədir. Sonra qonşuma dedim, qonşum dedi ki, bu mənə dedi ki, mən boşanmışam səndən. Getdim qonşuma dedim, uca 2010-cu ildir. Dedi ki, əgər qızımın da toyu olacaq ərəfələri idi. Dedi ki, əgər boşanıbsızsa, get yoxlat. Mən getdim qonşuma dedim, qonşum dedi ki, gedək maraqlanaq. Durduq pasporta götürdük, mən deyiz Nərimanov məhkəməsini tanımıram. Getdik ora, getdik orada baxdılar, dedilər, xanım, boşanmışsınız, rüsumda qətnaməni də almışsınız. Dedim, xeyr, mən qətnaməni də almamışam. Nəsə orada biraz atışdıq, mənə dedilər, qətnaməni verdilər. Ki, sən götürmüsən qətnaməni, nəsə ikincini verdilər, rüsum istədilər, neynədilər. Gəldim evə qətnaməni oxudum ki, deməli bu qətnamədə yazılıb ki, mən heç nə istəməmişəm, qızlarımın da üçünü yox, ikisinin adı, birinin adı yoxdur qətnamədə. Elə bil 16 yaşı var, ona da aliment düşür. O, onu yazmayıblar ora ki, yəqin ki, alimentə görə iki uşaqdır. Yazılıbdır ki, belə bir nağıl da uydurulubdur ki, mən heç nə istəmirəm, heç bir tələbim yoxdur, bir tələbim odur ki, bizi boşuyun, biz heç cürə yola getmirik, mən heç nə istəmirəm, dübarədə mənim istəyirəm ki, bir dənə bacılıq çotda olun. Cəddi oxuduq qətnaməni Aliyeva Sevinç Telman qızı. Bu hakimliyi eləyibdir. Bir də ki, Qasımova Rəana Fərzəli qızı. Bu da vəkilliyi eləyibdir. Bəs bu vəkil deməyibdir ki, bu... Sizin vəkil olub. Mənim vəkilim oldu. Mən tanımıram. Mən buna verməmişəm davenisi zat. Heç nə verməmişəm. Mən bunu vəbşi özünü görməmişəm. Sən niyə başqasından mənim adıma davenisi götürürsən? Bəlkə heç o mənim yoldaşım deyil, bəlkə məni döyüb alıbdı onu. Mən bunu alanda qızımın 2 yaşı var idi. Mən yoldaşıma dedim, yoldaşım telefonda dedi ki, ged, işlə özünü dolandır. Mən də qətnamiyə baxdım, heç nədən də başım çıxmadı ki, mən bunu neynəməliyəm. Qətnamiyə baxdım, fikirləşdim ki, deməli, mən heç neynə bilmərəm. O 2 yaşında körpəni qoydum, getdim fəhləli eləməyə. Getdim fəhləli elədim, özü də uzun müddətli, səhər çıxırdım, gecə saat 12-də gəlirdim. O uşaq demək olar ki, hələ indi-indi anasını görür. Xatirə xanım qarşı tərəfi məhkəməyə verir. Lakin Xatirə xanım iddia edir ki, həyat yoldaşı məhkəməni pulla satın alıb. Sonra getdim, verdim məhkəməyə. 2015-ci ildə sənədlərimi verdim məhkəməyə, 2014-cü ildə. Məhkəmə, mən getdim, məhkəmə dedi ki, bəs həbsi götürməliyəm. Dedim, niyə, bəs mən bu necə alacaq? Axı, bu qərardadı çıxartmısan sən, həbsi qoymuşsan, niyə götürürsən? Dedi ki, yox, götürməliyəm. Əgər sən bunu pulunu deməli alıbdır ki, həbsi niyə götürürsən həbsi? Sən bu həbsi onda niyə qoymuşsan? İndi vermişəm Xırdalan məhkəməsinə ki, yaxşı, bu evi orada şahid gətirib, mənim dediyim şahid, mənim gətirdiyim şahidin. İli yazılmayıb orada dediyinin. Onun gətirdiyi şahid, tanımadığım adamları şahid gətirib. Məhkəmədə iştirak eləməyən Novruzova Vəsilə orada iştirak eləməyib, amma adı gedir orada. Onları şahid gətirib, onların dediyi yazılıb, mənim şahidlərim ki, yazılmayıbdır. Bəs bunu pul həll eləmirsə, necə olubdur bunlar? Nə siz deyirsiniz ki, sizin yoldaşınızın pulu var deyə məhkəmədə. Pulu var deyə, məhkəmədə hər şey mənim əleyhimədir. Bir dənə mənə bölüb verirdi o maşınları. Maşınları da geri götürdülər. Mənim 91-ci ildə alıb Naxçıvanda satdığım evin pulu ilə bu evi aldıq. İndi bunu da bölmək istəyirlər. İndi bunu da bölmək istəyirlər. Yaxşı, bölmürsünüzsə heç birini bölməyərdiniz. Niyə mən yaşadığım bölünür? Mən məhkəməyə vermişəm ki, uşağı saxlaya bilmirəm. Dövlət mənə kömək eləsin. Ki, bunun əlimdən almalıdır. Mənim vaxtımda olan mallar iki yerə bölünməlidir. Ona çatır hamısı, mənə çatır 91-ci ildə alınan evlə, evin pulu bu evdir. O pulundan da alınıb bu ev. O da bölünür. O da bölünür. Mənə gəldi haradasa 20-yə qədər maşın, bunun 8-i
2008-ə qədər mənim boşandığım aya qədərdir. Düzdür, boşanan müddətlərində də bu maşını alıb onu salmadılar ki, uca boşanmışsınız orada. Elə 3 günə bu adam pullanmadı ki. Amma qətnamə belə çıxır ki, elə bil 2008-ə qədər bu adam çox kasıb olub. Xalası da gəldi orada iddia elədi, pasportsuz gəlib özü də. Adı familiyası keçmir o məhkəmədə. Gəlib ki, bəs pulumuz yoxdur verməyə bizim. Amma ki 2008-də elə ki boşanmışıq, bu uca 1 ay müddətində pullanıb, həm böyük özünə ev eşik tikdirib, həm neçə dənə daf alıb, neçə dənə maşınlar alıb, hamısını birdən-birə bu adam pullanıb. Bir ay müddətində bu adam belə varlanıbdır. Bundan da hamısını eləyən, bu Bakıda yeriyən, bax bu rüşvətdir. Ki, mən Naxçıvandan gəlmişəm, üç qızına güyə gəldi atamızın yanına Bakıya, ki, atamız Bakıda işləyir, qızlarım uca böyüyübdür, gəldim burada belə batıb qaldım. Qızlarım da burada böyüdü, burada rayona ərə gediblər deyənə, mən uca yerimə qayda da bilmirəm, uşaqlarım mən burada hara atım qaydım yerimə. 117 manat aliment, bunu da bir ildə alıram. Bundan qabaq onu da vermirdi. Yəni, evə də iddialıdır, maşınları da geri götürtdürdü. Deməli, kimin pulu var, söz onundur. Mən tələbimi belə eləyirəm ki, mənim əgər dövlət varsa, bizim bircə nicahımızda olan malların hamısı bölünsün. Siz də siyahını bilirsiniz, nələr? Siyahını bilirəm. Qətnamədə də var, qətnamədə düzdür. Mənə bölünməyib onlar, amma siyahısı var. 87-ci ildə biz nicaha girdik. Bu mənim pasportuma peçatı vurdurdu. O sovet vaxtı peçatıydı da, indi kimin deyildi. Deməli bu gəlir bura Bakıya öz danışdıqları, öz qohum əqrabasının danışdığı. Sonra bu dedi ki, mən Biləsuvarda, mən nə bilim getdim bir adamın evinə. Orada adamın atası gəlib ki, bəs mənim qızım hamilədir, nədir? Almasam məhkəməyə verirəm, nə edirəm. Nəsə onda bu da qorxudan onu saldırıb zaksına. Oldu bunu adamın iki zaksı. Naxçıvanda bir zaksı, Bakıda bir zaksı. Üstadlandan da sonra gedib ondan da boşanıb, məndən də boşanıb. Ki, birdən mən bunu məhkəməyə verərəm. Mən də onda işləyib eləmirdim. İndi çağımda olsaydı, elə həmin günü verərdim. Onda işləyib eləmirdim. Çölə də çıxmırdım deyəndə. Avam-avam oturmuşdum evdə. Mən işləyəndən sonra belə aldım ki, ay aman, məhkəməyə vermək lazımdır. Məhkəməyə də verdim, tərsini oldu. Məhkəmə tərsini işlədi. İndi onunla boşanma vəziyyətidir, yoxsa evlidir? Yox, ondan evlidir. Yəqin ki, evli olur. Yəqin ki. Qarşı tərəflə əlaqə saxlamağa çalışsaq da zənglərimizə cavab vermədi. Xatırladaq ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Cabir Alışov təzəcə Rusiyadan Azərbaycana qayıdıb. Özü də necə deyərlər, əli dolu. Nə az, nə çox, 88 min dollarla. O, bu pullarla Azərbaycanda kənd təsərrüfatına yatırıb iş görmək istəyirdi. Ancaq özünün də dediyi kimi, gömrük orqanlarında onun pulunu əlindən alıblar və arzusunu gözündə qoyublar. Mən oraya qıl çəkmə bilmərəm, boş verdim sənə. Bu 88 milyon, 88 milyon. Ay qardaş, bu səndədir yenə. Orada aformat eləyəndə yazıda var, 88 milyon, 50 milyondan artıq yaza bilmədi. Ona kompüter şey, bank kağızı lazım, başa düşmürsən məni. Ben dinəhtər dinə bank kağızını verdim, orada yoxdur da bank. Qurban olum sənə, orada gömrüydü, burada gömrüydü, sən başa düşmürsən məni. Qurban olum sənə, işləmə. Sən burada ilişib qalasın, elə qalasın burada. Mən buna nə təbii qol çəkim 28, məndə 88 min pul var. 28 min mənim yanına qoyum, mən bu 28 mini sənə verəm sənə. Ki, bu 28 mini mən götürmüşəm, bax. Ki, mən müraciət edəm, qardaş, mən özüm gəlib yaxınlaşdım. Gedirsən, nə orada, müraciət edəcəksən, nə orada? Ax, özüm gəldim, yaxınlaşdım, məndə 88 min pul var, qurban sənə. Mən olmaz ki, bunu qeyd elə 88 min, 28 min nə gedirsən? Qardaş, 28 ölkədən buraxılmır, o ölkənin qanunu var. 50 min olar. İndi yaxşı 50 min Allah canı sahibi kimə yaxşı müraciət etmişəm. Lazımdır qardaşıma zəng edim qardaşım gəlsin. Gedirsən də ora Azərbaycana gedirsən. Nə gedirsən? Hədə mən də Azərbaycana pul aparıram. Da qırağa aparmıram ki başa düşürsən. Rusiyadan Azərbaycana gələrkən Samur buraxılış məntəqəsində pullarının gömrük işçiləri tərəfindən dələduzluq yolu ilə əlindən alındığını iddia edən Cabir Alışov artıq 40 gündür ki pullarını geri ala bilmədiyini deyir. Orda məndən tələb eləyir ki ki, 88 min yox, 28 minə qol çək, qalanın gedib orada alacaq. Mən də deyirəm ki, 88 min mənim pulum var, qardaş. 88 min mənim yaz hamısını, ondan sonra. Bu orada hamısı görsənilir ki, kömürlü işçiləri dələduzluqla, rekirtliyinə məni vətəndaşı alladaraq pulların əlindən almaq istəyirlər. Mən də o noktada mənə çox təziyyələr görkəzdilər ki, qol çəkim. Mən qol çəkməkdən imtina elədim. Ondan sonra bunlar zorla mənə təzyiq eləyib, mən də sonra gedib pulumu götürüb oradan gətirdim bunlara təhvil verdim. Sonra da bunlar pulları məndən götürəndən sonra dedilər gedib Xaçmaz kömürlüyündə həll eləyərsiz. Sonra gəldim Xaçmaz kömürlüyündə, Xaçmaz kömürlüyündə də dedilər ki gedib Bakıda həll eləyərsiz. Beləncək mənim pullarımı dələduzluğuna yolu ilə kömürlü işçiləri əlimdən alıb,
və qaytarmadılar. Əslən, Bilasuvar rayonundan olan şikayətçi Rusiyada qazandığı pulları Azərbaycana gətirməklə təsərrüfat yaratmaq istədiyini bildirir. O deyir ki, hələ Rusiyada olduğu vaxtlarda Prezident İlham Əliyevin ölkədə kənd təsərrüfatını canlandırmağa yönəlik çıxışlarına qulaq asaraq bu fikrə düşüb. Lakin gömrükdə pulların əlindən alınması onun bu fikrini həm alt üst edib, həm də özünü çıxılmaz vəziyyətə salıb. Mən Rusiya tərəfindən gələndən, mən İlham müəllimin çıxışlarına baxaraq, o çıxışlarında deyir ki, gəlin ölkədə biznes yaradın, təsərrüfat biznesi ilə heyvanzat saxlayın. Mən də o nöqtə nəzərdən İlham müəllimin dedikləri kimi gəlmişəm dövlətimə xeyir verməyə. Mənim də 3 dənə körpəm qalıb Rusiyada. Körpəlim, ailələrim orada qalıb, körpəmdir, ailəm də orada qalıb. Qardaşım Qarabağ əllidir, anamın 85 yaşı var, qoca anamdır, bir bacım xəstədir. Və yaxşı mən nə edeyim? Mən də bu pulları gətirmişdim ki, dövlətdə təsərrüfatla məşğul olum, maldarlıqla, heyvan sağladım, pambıq, 15 hektar pambıq əkim ki, xırda bizneslə müəyyən ailələr də bundan dolansın. Bularsa quldurluq yolu ilə mənim pullarımı əlimdən aldı, prezidentin qərarlarını hörmətsizlik elədilər. Etdiyi müraciətlərin nəticəsiz qaldığını deyən şikayətçi prezidentdən kömək gözlədiyini bildirir. Möhtərəm cənab prezidentdən xahiş eləyirəm, mənim pulumu kömək eləsin, pulumu mənə qaytarsınlar, bir də bu kömürlü işçilərinə tədbir görülsün. İkinci qrup Qarabağ əlli Alışov sahibi. Hörmətli prezident, aldığım yaradan 92-ci ildən bəri heç bir yerdə işləyə bilmirəm. Daima pulum həkimlərdədir, malicədədir. Xahiş edirəm, ailəmizə ikinci zərbə vurulmasın. Xasmazdakı kömürlük reyketlərin böhtən atdığı şəri qardaşımın üstündən götürəsiniz. Sonda qeyd edək ki, Cabir Alışovun şikayəti üzrə işə aparan müstəntiq Seymur Əliyevlə əlaqə saxladıq. O bildirdi ki, istintaq davam etdiyindən barədə məlumatı iş yekunlaşdıqdan sonra verə biləcək. Həmin pullar da bugünkü istintaqdadır. İstintaq gedir. Uje 40 gündür. Yekunlaşmayıb, istintaq gedir. Məsələsini bildirməcək də. Hal-hazırda istintaqımız gedir. Bax belə əziz tamaşaçılar, bizdən bugünlük bu qədər. Çalışdıq ki, müəyyən qədər problemləri çəkək, işıqlandıraq və sizlərə təqdim edək. Əgər sizin də hər hansı bir probleminiz varsa və səsinizin eşidilməsini istəyirsinizsə, bizə yazın və yaxud da öz videolarınızı bizə çəkin göndərin. Hələlik isə bizdən bu qədər. Sağ olun. Audio Jungle.